Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ATƏT-in Minsk qrupunun həmsədirləri Igor Popovu, Stefan Viskontini, Andriy Şoferi, habelə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kaspirski qəbul edib. Yeni Sabah xəbər verir ki, bu barədə məlumatı Rusiya Xarici İşlər Nazirliyi yayıb. Məlumata görə, görüş zamanı Dağlıq Qarabağda və onun ətrafında atəşin və bütün hərbi əməliyyatların dayandırılması barədə üç tərəfli birgə bəyanatdan sonra bölgədəki vəziyyətin həlli üçün vasitəçilik səylərinin əlaqələndirilməsi məsələləri müzakirə edilib. Məsləhətləşmələr zamanı 9 noyabrda Azərbaycan Respublikası Prezidentinin, Ermənistan Respublikası Baş Nazirinin və Rusiya Federasiyası Prezidentinin atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması barədə bəyanatından sonra Dağlıq Qarabağdakı və onun ətrafındakı vəziyyəti müzakirə ediblər deyə Rusiya Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunub. Bildiyimiz kimi, Şimali Kiprin rəhbəri Erkin Tatarın ölkəmizə səfəri gözlənilir. İki ölkə arasındakı münasibətlərin yaxşılaşdırılması, həmçinin Azərbaycanın Şimali Kiprin müstəqilliyini tanıyacağı məsələsi iddia olunur. Yeni Sabah xəbər verir ki, siyasi şərhçi Əziz Əlibəyli bildirib ki, Azərbaycan, Ukrayna və Liviya Şimali Kiprin müstəqilliyini tanıya bilər. Azərbaycan tərəfdən bu siyasəti müəyyənləşdirən məsələ hazırda dünyada Qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyinin tanınması ilə bağlı yürüdülən xətti. Əgər bu proses baş tutsa, xüsusilə Fransa və Hollandiya rəhbərliyi Avropa Birliyini buna məcbur etsə, o zaman Azərbaycan Şimali Kiprin müstəqilliyini tanıya bilər, çünki artıq bu zərurətə çevrilir. Hazırda bu məsələ ilə bağlı baş verə biləcək təhlükələri müəyyənləşdirsək, ilk olaraq Dağlıq Qarabağda yerləşən və söz sahibi olan Rus sülh məramları ağla gəlir. Amma qəribədir ki, Rusların bu məsələyə münasibəti müsbət deyil. Onlar bunun əleyhinədirlər. Əlibəyli əlavə edib ki, Azərbaycan bu qərarı verməzdən öncə Türkiyə ilə məsləhətləşəcək. Türk ordusu Şuşa və Kəlbəcərdə yerləşdikdən sonra bölgədə tarazlıq dəyişir. Pompeo və Macronun nə istədiyindən asılı olmayaraq Azərbaycan üçün Minsk qrupu artıq bitib. Yeni Sabah xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə söyləyib. Onun sözlərinə görə, bu format təkcə Ermənistan və Fransaya lazımdır ki, Türkiyəni prosesdən uzaqlaşdırsın və Qarabağın onların nəzarətində olan idarəetmə forması yaratsınlar. ABŞ-a gəldikdə Minsk qrupunun yenidən aktiv fazaya keçməsi Vaşinqtonu ona görə lazımdır ki, Rusiyanın prosesə təsir imkanları zəifləsin. Məhz həmin üç həmsədr ölkə bu kimi maraqlarına görə 30 il ərzində münaqişəni həll etmədi. Hazırda da çalışırlar ki, proses öz maraqları istiqamətinə yönəlsin. Buna görə də yenidən bu formata qayıtmaq planından danışırlar. Hesab edirəm ki, Azərbaycan qəti şəkildə Minsk qrupu çərçivəsinə qayıtmamalı, bundan bir dəfəlik imtina etməlidir. Aşkar şəkildə işğalçının xeyrinə çalışan bu format bizim maraqlarımıza uyğun deyil. Prezident İlham Əliyevdə növbəti dəfə Dağlıq Qarabağa statusun verilməyəcəyini elan etdi. Bu ayın sonuna kimi 3 rayon, Ağdam, Kəlbəcər və Laçın Azərbaycana qaytarıldıqdan sonra Xankəndidəki separatçıların rəhbəri Aray Karutunyanın mövcudluğuna son verilməlidir. Artıq prosesdə Ankara, Moskva, Bakı formatı işləyir. Məhəmməd Əsədullazadə bildirib ki, Rusiya və Türkiyə arasında birgə monitoring mərkəzi yaradıldıqdan sonra atəşkəsə birlikdə nəzarət ediləcək. Hazırda Ermənistan Silahlı Birləşmələri anlaşmaya uyğun olaraq ərazidən çıxarılır. Amma hələ də Qarabağın müəyyən hissələrində erməni silahlı birləşmələri qalır. Onlar da tam çıxarılmalıdır. İmza atılan üçtərəfli bəyanat namədə də bütün erməni hərbi birləşmələrinin Azərbaycan ərazilərindən çıxarılması qeyd edilib. Türkiyə Silahlı Qüvvələri Şuşa, Hadrut və Kəlbəcərdə yerləşdikdən sonra proseslər tam fərqli olacaq. Yəni hazırda Xankəndidə davam edən proses kimi olmayacaq. Çox fərqli proseslərin şahidi ola bilərik.
Zəngilandakı Vejnəli və Kəlbəcərdəki Zod qızıl yataqlarında qazıntı işlərinin aparılmasına dair müqavilələr imzalanıb. Yeni Sabahız xəbər verir ki, bunu Azərbaycan Dövlət İqtisad Universitetinin təşkilatçılığı ilə Qarabağın gələcək iqtisadiyyatına həsr olunmuş müzakirələrdə çıxışı zamanı millət vəkili Tahir Mirkişli deyib. Onun sözlərinə görə müqavilə Azərgold QSC-nin xarici bir şirkətlə birgə təsis etdiyi konsorsium tərəfindən qeyd olunan ərazilərdə qazıntı işlərinin aparılmasını nəzərdə tutur. İşğaldan azad olunan ərazilər minalardan təmizlənəndən sonra konsorsium dərhal qazıntı işlərinin aparılmasına hazır olduğunu bildirib deyə Mirkişili qeyd edib. Beynəlxalq Qırmızı Xaç Komitəsi Ermənistan Silahlı Qüvvələri tərəfindən girov götürülən azərbaycanlılar Dilqəm Əskərov və Şahbaz Quliyevə baş çəkib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova trendə bildirib ki, təmsil etdiyi qurum mandatına uyğun olaraq Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə oktyabr və noyabr aylarında baş çəkib. Komitə əməkdaşları baş çəkmə zamanı saxlanılan şəxslərin saxlanma şəraiti, vəziyyətləri və digər məsələlər barədə monitorin keçirib və onların vəziyyətləri barədə ailə üzvlərinə məlumat verib. Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət Xidmətinin rəisi general-polkovnik Movzes Akopyan istifa ərizəsi yazıb. Baku WS Oxu Azərsinada xəbər verir ki, Akopyan mətbuata açıqlamasında istifa ərizəsini yazdığını təsdiqləyib, amma bunun səbəbləri barədə danışmaq istəmədiyini bildirib. Qeyd edək ki, Akopyan 2007-2015-ci illərdə separatçı quldur rejimin işğalçı qüvvələrinə başçılıq edib. Rusiya sülh məramları Dağlıq Qarabağ münaqişə bölgəsindəki müşahidə postlarının mövqələrində yer dəyişmə ediblər. Baku WS Oxu Azərsinada xəbər verir ki, hərbçilərin yerləşməsi barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Konoşenkov danışıb. Vəziyyətin 24 saat monitoringi və ateşkəs rejiminə riayət olunmasına nəzarət sülh məramlı bölmələr tərəfindən 23 müşahidə postunda həyata keçirilir. Şimal məsuliyyət bölgəsində 11, cənubda 12 müşahidə postu yaradılıb, deyə İqor Konoşenkov bildirib. Qeyd edək ki, daha əvvəl 25 şimal və cənub məsuliyyət zonalarında 9, Laçın dəhlizində isə 7 müvəqqəti post yaradılmışdı. Azərbaycanın tarixi şəhəri olan Şuşa şəhərinin işğaldan azad edilməsi zamanı ermənilərin məşhur boksçusu Nişan Munçiyanın qardaşı da zərərsizləşdirilib. Baku WS xəbər verir ki, bu barədə Sputnik Armeniya məlumat yayıb. Bir neçə gün əvvəl böyük qardaşı 1951-ci il təvəllüdlü Aşot Arekoloviç Munçiyan azərbaycanlılar tərəfindən Şuşadakı evində öldürülüb. Dəfin mərasimi dünən Yerablurda baş tutub, deyə Nişan Munçiyan bildirib. Qeyd edək ki, bugünə kimi dəfələrlə yalanlar uyduran və ictimaiyyətə dezinformasiyalar verən ermənilərin bu dəfəki yalanı elə özləri tərəfindən üzə çıxıb. Belə ki, məşhur erməni boksçunun qardaşının Yerablurda dəfn edildiyini bildirməsi onun hərbçi olduğunu təsdiqləyir. Çünki həmin qəbristanlıqda erməni hərbçilər dəfn olunduğu üçün Aşot Munçiyanın da sadə vətəndaş olmadığı üzə çıxır. Noyabrın 18-də Azərbaycan Respublikasının baş naziri Əli Əsədov və Rusiya Federasiyası hökumətinin sədri Mixail Mişustin arasında telefon danışığı olub. Baku WS xəbər verir ki, bu barədə məlumat Nazirlər Kabineti tərəfindən yayılıb. Telefon danışığı əsnasında Azərbaycanla Rusiya arasında ticari-iqtisadi münasibətlər, həmçinin iki tərəfli əlaqələrin müxtəlif sahələrdə perspektivləri barədə fikir mübadiləsi aparılıb. Rusiya hökumətinin mətbuat xidmətinin məlumatına görə isə tərəflər
tərəflər telefon danışığı əsnasında Cənubi Qafqazda dəmir yolu infrastrukturunun inkişaf perspektivlərini də müzakirə ediblər. Cənubi Qafqazda nəqliyyat rabitəsinin normallaşdırılmasına dair qərarları nəzərə alaraq dəmir yolu infrastrukturunun inkişaf perspektivləri barədə də fikir mübadiləsi aparıldı deyə məlumatda bildirilib. Söhbət əsnasında hökumət başçıları sənaye, kənd təsərrüfatı maşın qayırması, əczaçılıq və digər sahələrdə ortaq layihələrin həyata keçirilməsinə xüsusi diqqət çəkərək ticarət-iqtisadi əməkdaşlığın inkişaf etdirilməsini aktual tərəflərini müzakirə ediblər. Rusiya sülh məramları Xankəndində olduğu üçün Türkiyə hərbçiləri Şuşada yerləşəcək, amma təbii ki, Türkiyə bayraqlı hərbi maşınları bütün Qarabağda görə biləcək. Beləliklə, Türkiyə Böyük Millət Məclisinin noyabrın 17-sində verdiyi rəsmi qərarla Türkiyə hərbçilərinin Qarabağda rolu artıq rəsmiləşdi. Türkiyə Prezident Administrasiyasından Türkiyə Parlamentinə təqdim olunan və təsdiqlənən qanun layihəsindən də görünür ki, Türkiyənin Azərbaycana göndərməyi planlaşdırdığı heyət sadəcə ortaq monitoring mərkəzində fəaliyyət göstərəcək. Kiçik hərbi və mülki heyətdən ibarət olmayacaq. Azərbaycana gələcək. Türkiyə əskərlərinin sayını və konkret məqsəd və hədəflərini də yalnız Prezident Erdoğan müəyyənləşdirəcək. Və bu çərçivəyə mətindən də görünür ki, sərhədlərin qorunmasından tutmuş bir çox məsələlərdə müdaxilə olunacaq. Bu da o deməkdir ki, Azərbaycana gələcək olan sıradan bir heyət deyil, konkret səlahiyyətlərlə gələn Türkiyə qoşunudur. Bu o deməkdir ki, artıq hansısa başqa böyük dövlətlər istədiyini oldu bitdi ilə həyata keçirə bilməyəcək və Azərbaycanın ərazi bütövlüyü təmin ediləcək. Sərhədlərdə Türk qoşunları dayana biləcək. Hətta Naxçıvanı Azərbaycanın əsas hissəsi ilə birləşdirəcək və yeni yol çəkiləcək. Çünki yaxın perspektivdə Rusiyanın Türkiyə ilə uzlaşması rusların geosiyasi maraqlarına da uyğundur. Politoloq Məhəmməd Əsədullahzadə bildirir ki, Türkiyə sülh məramlı qüvvələrinin Qarabağda Rusiya ilə monitoring mərkəzində iştirakı iki tərəfli razılaşmada əldə olunub. Artıq Türkiyə sülh məramlı qüvvələrinin Azərbaycana göndərilməsi DBM tərəfindən qəbul edilib. Deməli, Türkiyə hərbi qüvvələri Qarabağ ərazisində mövcud olacaq. Bu Rahadrut, Şuşa, Xocavəndin ərazisi əhatə edə bilər. Rusiya ilə masada Türkiyə ciddi müzakirələr aparır. Burada Türkiyə sülh məramlı qüvvələrinin olması hərbi və siyasi cəhətdən Azərbaycanın maraqlarına xidmət edir. Rusiya müəyyən şəkildə burada Azərbaycana istədiyini qəbul etdirə bilməyəcək. Həmçinin bu onu göstərəcək ki, burada nə Abxaziya nə də Cənubi Osetiya prezidenti olmayacaq. Türkiyə diplomatik müstəvidə ərazi bütövlüyü sənədlərində həlledici maraqlarımızı axıra kimi bizimlə qoruyacaq.